belediye düzen diğer geleceğim bu yerden yol atacağım her tarafını gravel töpeden tökmür kardeş. Ve biz neyine çörpünü sattılar. Ona mallarımız çaydan oyda kesebilmir. Biz hara müradiyet eyleyek, hara diyek. Kanalımıza müraciət edən Cəlilabad rayonu sakinləri bildirirlər ki, onların yaşadıkları ərazidən keçən çay üzərində körpü qurulmayıb. Bu səbəbdən də malqaralarını hər gün otarmağa apara bilmirlər. Bəzən isə heyvanları suyun axınının güclü olması səbəbindən tələf olur. Sakinlər əlavə olaraq isə yollarının da vəziyyətindən giləylənir. Qeyd edirlər ki, yolları bərbad vəziyyətdə olmasına baxmayaraq, indiyənədək bu problem də həllini tapmır. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçilerin öz dilindən işləyik. Biraz verin burada. Hələ bu yüngüz film. Hələ bunu bəndi atıblar hər. Bəndi atıblar mallar keçə bilirik. Cəlilabad rayon, Pirvanlı kəndi. Sözümüzü tartıblar. Əhali mal qarasın, ölüşə, sahiyyada kesilmək istəyir. Tez, su. İmkan vermiyor biz gelip keser burada. Haşili, adeti bu organlardan bəli. Size kömürlük eləsin. Körpü çeksin. Körpümüzü satın. Hiç olmasa körpüye kömürlük eləsinler. Bəzi bir işlerde de bize kömürlük eləsinler. Çeken körpünün rahat malımız var, koyunumuz var. Gözümüzü sel aparı, ondan sonra. Gözümüzü sel aparı. Öbürü körpünün kul yumuşluğu. Dağına, dağına. Kaldın köylerimizi sel aparı. Su sattılar. Valla, öbürü körpünün böğrenle sapır gibi kıyaklıkları sattılar. Körpünü de satalım, kardeşim. Hayda. Zemi açılıp, Bəzravan kəndinin zemisidir. Malları kesirdirik, özümüzü kesə bilmirik. Gedib zemiye girir, tutup salırlar köylüye. Biz de zermi eləyirlər. Ayş eləyik, bunun altında bir tedbir gelir. Kızım pis gündədir. Yollarımızı deyirin belediye düzelt, deyir geleceğim bu böğürden yol atacağım her tarafını. Gravel töpədən tökmür, kardeş. Ve biz neyine körpünü sattılar. Ona mallarımız çaydan oyda kesə bilmir. Onun özümüz yollarımız pis gündə. Ve neyine? Biz hara müradiyyat eləyək, hara deyək? Mallarımız gelir Bəzravanın sahəsinə girir, tuturlar, salırlar içəri. 50 manat cərimə. Bir dəqiqə, bir dəqiqə, yaxından oturmuş gelir.